5 fevralda xat cəbhəsinin iclası vaxtı evə gələndə Cabbar podyezdə polis əməkdaşları tərəfindən yaxalanıb Murad Diləmə polis şeyinə aparıldı şöbəsinə. Dedi, cibindən narkotik tutmuş. Cəbhəçi olduğuna görə, bir də indi deyirlər ki, Facebookda artıq tövlədə haqq ədaləti yazıb, haqq ədalət yoxdur, rüşvət xorluq var, demokratiya azadlıq olduğuna görə Facebooka girib yazıbdır. Ona görə tutublar, ancaq ona görə. Cabbarın qardaşı 11-də oxuyur, Cabbarın qardaşı bir ayda dərs oxuyur. Ən yaxşı oxuyan uşaq idi, müəllimlər ondan 700 bal toplayırdı. Bir ayda oturur, oturan kimi deyir ana, başım ağrıyır, davleniyası qalxır. Özümün davleniyam qalxıb, az qalmışam o günlər ölüm. 2 dəfə skora çağırıblar. Ancaq dərman atırıb, o da məndə. Bir dövlət eşidirsə, bir Cabbarı ləkələmir, bütün Azərbaycan gəncini ləkələyir.